Balası öldürülən ananın qorxusu nədir? Bu hadisəni bilib təxmin edənlər, susanlar, ört bastır edənlər qorxusun, çəkinsin. Sənin qorxu dediyin nədir? Bəlkə nələrisə bilib ört bastır edənlərin sənin üzünə vuracaqları nəsə var? Nədir qorxun? İnsanın ailəsi həyatı təhlükədə olanda ev istəmir, müdafiə, mühafizə istəyir. Bəlkə doğruluqdan qaçırsan, bəlkə Nərminin ruhunun o kənddə, o evdə səni qara-baqara gəzib, ay ana, niyə belə oldu sualına cavab verməmək üçün köçürsən. Hara gitsən də Nərminin ruhu səni hər yerdə izləyəcək, arayacaq. Bu çox pis bir örnəkdir. Bu ana hara qaçır? Nədir bu? Acıdır mı? Ya bunu kimsə cahilliyindən istifadə edib Bakıdan ev istəməsi ilə bağlı fikirlər dedirtdirib, ya da başqa bir səbəb, qınaqdır. Ola bilsin, nələrsə var. Yoxdursa, kənd cəmaatından niyə çəkinsin? Bu sözlər Azərbaycan Uşaqlar Birliyinin sədri Kəmal Ağazadə, Tovuz rayonunda 10 yaşlı Nərminin dəhşətli faciəsindən sonra anasının Prezident İlham Əliyevə və Mehriban Əliyevaya müraciət edib Bakıdan ev istəməsi ilə bağlı müraciətinə münasibətində bildirib. Biz də aktual mövzunu nəzərə alıb, paytaxt sakinlərindən, yas içində olan ananın ev istəməsinin nə dərəcədə doğru olub-olmamasını öyrənməyə çalışdıq. Yas içində olan ananın prezidentdən ev istəməyi nə dərəcədə düzgündür? Düzgün deyil, düzgün deyil. Yasın sonra onu gelip isteyə bilər. Lazımdır, lazım. Xanım, yas içində olan ananın prezidentdən ev istəməyi nə dərəcədə düzgündür? O, onlar şəxsi işlərdir. Onu biz qarşılamıyoruz ona. Yas içindəsə, onun yası yadına düşməlidir, ev yadına düşməlidir. Bu, verməlidir də. Onunla deyə bilmələ bax, necə deyək. Onu gərək. Bilim lan, da o. Heç nə deyə bilmələ bax, o sahədə. Nəyə yox, evləri yoxsa... Başqa, ev istəyə bilərlər, yəni. Çünki haqsızcasını öldürürlər, onu hamı bilir ki, haqsızcasını öldürürlər, qətlə getirirlər də. Onun intiqamını almaq lazımdır, o həmin adamı tapmaq lazımdır, onun cəzasını vermək lazımdır, özü də ağır dərəcədə. Ağır dərəcə cəzasını vermək lazımdır. Bilmirəm axı, oğlum sənə qurban olaraq. O versin, ya demir, hamı elə payliyi qoyunu da versin. Vallahi nə deyəm, özləri bilər, bizimə nə deyək. Düzgün deyək. Düzgün deyil. Məhsul. Çünki onun yası düşür, bu uşağın ayında olmalıdır. Onun bir dəqiqənin içində ona nə ev? Evi yoxdur, evdə ev haqqı yaşayır da. Cavablardan da göründüyü kimi, ananın bu müraciəti cəmiyyətdə bir mənalı qarşılanmayıb. Hər halda qırxı çıxmamış Nərminin, bütün Azərbaycanı ayağa qaldıran Nərminin anasının belə bir müraciət etməsinin yəqin ki, tutarlı səbəbləri var.